Çox uzun illər rəqs musiqisinin tarixi çox böyükdür. Və zaman-zaman əlbəttə ki, bu melodiyalar tədricən hansısa bir naməlum, bəlkə də məlum bir səbəblərdən yaddan çıxmış, ifa olunmamış. Bir əsər ki, ifa olunmur, o yavaş-yavaş yaddan çıxır, hafizədən çıxır, bilirsiniz. Tarixdən başlayır tədricən silinməyə və hətta necə deyim, hətta el şənliklərində, toylarda belə ancaq 2-3 rəqsdən başqa rəqslər çalınmırdı, yaddan çıxırdı. Və bu məsələ bizi onda çox narahat edirdi və bu barədə hansı bir olsun bir işlər də yazılırdı, elmi işlər də hələ gəlir ki, kifayət qədər olmayan bəlkə də elmi işlər hansı ərsəyə gəlirdi. Və haradasa təxminən 6-8 il bundan öncə mən bu məsələnin həll olunması üçün sizin hamınızın çox yaxşı tanıdığı bir musiqiçini Aydın Əliyevi konservatoriya məhz bu fənni tədris etmək üçün dəvət etdi. Onu da demək istəyirəm, bu günləri, məhz bu gün Aydın Əliyevin ifaçılıq fəaliyyətinin düz 40 ili tamam olur. Düz 40 ili. Və Aydın Əliyevin burada belə fəal işə girişməsi və mən sizə deyim ki, tələbələrdə çox böyük həvəs, çox böyük məhəbbət oyatdı. Nəinki tələbələrdə? Müəllimlərdə. Müəllimlər, hətta bizim hamımızın çox gözəl tanıdığı ifaçılar, sənətkarlar Aydın Əliyevə başladılar müraciət eləməyə, hansısa rəqsləri mənimsəməyə bilirsiniz. Hətta ifaçılıqda hansı bir rənglərin, dəramənlərin, dilingələrin hətta əvəzinə hansı bir rəqs melodiyaları da artıq ərsəyə gəlməyə başladı. Və biz öz rəqs musiqi potensialımızı yavaş-yavaş doldurmağa başladıq. Və mən bildiyimə görə hətta bir, iki dərgilər də hazırlandı. Azərbaycan rəqs melodiyaları, notları onların çap oldu. Amma mən yenə də təkidlə xahiş edədim ki, bu iş daha da biraz geniş artıq bundan sonra olmalıdır. Çox qalın Azərbaycanın, mən bilirəm ki, 500-dən, 600-dən, 700-dən çox rəqs melodiyaları var. Bəlkə də 1000-dən çox, mən bilmirəm, onu araşdırıcılar artıq vaxtda dəqiq məlumat əldə edə bilərlər. Bu böyük dərgini yaradaq, yəni Milli Konservatoriyadan. Burada bizim alimlərimizin, musiqi işçilərimizin iştirakı. Düşünürəm ki, bu qarşıda gələn Azərbaycan Milli Konservatoriyasının 20 illik yubileyi üçün çox yaxşı bir hədiyyə ola bilər. Və nəhayət bu tədris meydana gəldi və bu günləri bilirəm ki, hətta bundan sonra biz müxtəlif ifaçıların hətta mənim yadıma ilə Teyyub Dəmirovun haqda bir verilişlər getdi, o Muğam mərkəzində orada da çıxış edədilər, bu rəqsləri dedilər, o haqda bir hansı bir mövzular da yazılmağa başladı. Hətta mən bəyəx adını qeyd etdim, Aydın Əliyev bu iş üzrə fəlsəfə doktoru adını əldə etdi. Bu çox Azərbaycan milli musiqi mədəniyyətinin gözəl bir tarixi yaddaşı ola bilər və var. Və bunu biz itirməyə heç bir haqqımız yoxdur.